Hakim əlim, deməli, iş elə gətirib ki, biz sizlə indi müzakirə edəcəyimiz məsələyə həm rəmzi olaraq aidiyyatınız var, həm birbaşa aidiyyatınız var. Mən istəyirəm prezidentin maaşların artımı ilə bağlı verdiyi sərəncamı müzakirə edək. Daha çox həssas təbəqələrlə bağlı, sərəncamın o hissəsi ilə bağlı danışaq. Həm müəllimlərə əhatə edir bu, həm həkimlərə əhatə edir bu. Həm də Elmər Akademiyasının rəyəsi təyyətini, həm aparatını əhatə edir. Bir sözlə, Akif Əlizadə o adamdır ki, həm müəllimlərə məvaciblə danışa bilər, həm həkimlərə məvaciblə danışa bilər, həm Elmər Akademiyasının rəyəsi təyyəti, aparatı və ümumiyyətlə elm adamları məvacibi ilə baş vermiş bu sensasiyalı. Siz tamamilə düzgün buyurursunuz, Mirşahin müəllim. Möhtərəm cənab prezidentin bu axırıncı sərəncamı demək olar ki, çox böyük bir vacib məsələyə aid olan sərəncamdır. Bu, bilirsiniz, həm elmdə, həm təhsildə, həm bəlkə də təbabətdə özündə, əlbəttə bu maaşların artması mənə belə gəlir ki, ən əsas bu istiqamətlərə gənc mütəxəssislərin, gənc alimlərin bir qədər də axınının çoxalmasını, genişlənməsini, həvəsin artmasını. Çünki bilirsiniz ki, bu maaşların artması özü-özlüyündə bir, əlbəttə, olan stimullara yeni bir stimul da yaradır və o stimul gəncləri, əlbəttə, bu günləri çox maraqlandırır. Siz bilirsiniz, bizdə akademiyamızda, Milli Elmlər Akademiyasında magistrlar, doktorantlar, və s. bəlkə də postdoc istiqamətində çalışan gənclər bu məsələni çoxdan arzusundaydılar. Və şükür Allaha ki, onlar öz arzularına çatdılar və möhtərəm cənab prezident bu sərəncamı ilə, bu imzası ilə demək olar ki, olduqca böyük gəncliyə, demək olar ki, böyük bir geniş magistral yol açdı. Nə üçün mən bunu deyirəm? Çünki mən 60 ilə yaxın da akademiyada çalışıram, bəlkə də 60 ildən çoxdur və bunun şahidiyəm ki, adətən gənclik, bilirsiniz də, gənclik elmi həvəsi olanlar var. Amma gənc əgər məvacib, maaş məsələsi onu təmin edirsə, o həlbətdə bir qədər də həvəs, bir qədər də cəhd meyli çox göstərir. Bu baxımdan güman edirəm ki, bu sərəncamın ən böyük, ən Azərbaycan üçün uğurlu olan nəticəsi odur ki, Azərbaycan elminə, təhsilinə çox gənc gələcək. Bu da gələcək Azərbaycanın intellektinin əsasını qoyacaqdır. Artım özü də kifayət qədər artıqdır ya, yəni həcm nöqteyi nəzərindən. Söhbət az qala 50%-ə qədər. Bəli. Çox gözəl, çox vacibdir ki, çox da bilirsiniz necə, bu belə bir artımlar mənə belə yadımda yoxdur, qabaqlar olmurdu. Bu artım çox böyük artımdır və bu artımın təsiri olduqca böyük olacaq. Hakimim, təşəkkür edirəm sizə, minnətdaram. Ümumiyyətlə, biz sizinlə nəmişə Elmər Akademiyasının problemlərindən danışmışıq. Mən bu fürsətdən istifadə edirəm, Mirşan, mən bu fürsətdən istifadə edirəm. Möhtərəm cənab prezidentə təşəkkürümü bildirəm. Həm akademiyanın adından, həm ümumiyyətlə elmdə çalışan insanların adından, təhsildə çalışan insanlar adından. Bu olduqca mən təsəvvür edirəm, biz sizinlə bu günləri Bakıda deyilik, amma mən təsəvvür edirəm Bakıda bunun rezonansı böyük bir təsiri, böyük bir əhval-ruhiyyə və bunun aurası bu günləri çox böyükdür. Özü də söhbət təkcə Elmər Akademiyasının müəllimlərindən getmir, bütün müəllimlərdən gedir, bütün büdcə istiqamətində, büdcə təşkilatlarında çalışan adamların maaşını artırmaq bu çox belə necə deyirəm böyük bir addımdır. 2 milyondan artıq insanı əhatə edir bu. Təsəvvür edirsiniz. Bu Azərbaycanın ən azı bir 20-25%-ni təşkil edir. Minnətdaram Hakim Əli. Həmişə biz sizinlə Elmlər Akademiyasının bu və digər məsələlərlə bağlı danışanda müəyyən problemlərə də toxunurduq. Və düşünürəm ki, bu dəfə o problemlərin üstündən keçək, yəni ona görə ki, yaranmış yeni maliyyə, maddi şərait çox güman ki, o problemlərin həlli üçün də əla zəmin yaradacaq. Güman edirəm ki, siz tamamilə haqlısınız. Bu belə də olacaqdır inşallah. Mən indi ümidlə Bakıya qayıdıram və
gənclərlə görüşəndə təsəvvür edirəm onların simalarında olan təcəssümü. Minnətdaram sizə, çox sağ olun. Təşəkkür.